Hər kəsə salam, kanalıma xoş gəldiniz. Sabah final bölümü ilə ekranla vidalaşacaq olan Yasaq Elmə serialının ulduzu Eda İlcan maraqlı paylaşım edib. Aktrisa ekran işi boyunca həyat yoldaşlarını oynayan Talat Bulut, Bərk Oktay və Murat Aykin ilə çəkilini hekayə bölməsində yerləşdirib. Yıldız Yılmaz, Argün, Kuyucu Yıldırım deyə Eda bildirib. Sallar mısın? Ne sallayın? Sinan'a bak, video çekiyorum. Artık veda ettik. Benden memnun kaldın mı sanat yönetmenim? Hiç.